Salam, Telerus TV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevəm. Mehriban Əliyeva hardadır? Bilirsiniz ki, Lalə Məmmədova canlı efirdə Süntel TV-yə qoşularaq bildirmişdir ki, Mehriban Əliyeva vəfat edib. Və çoxları bunu dezinformasiya kimi qəbul edədilər. Və artıq mənim telefonlarım susmur ki şey, Mehriban Əliyev həqiqətən ölüb. Ya da deyirlər ki, Mehriban Əliyevanı biz o günləri çıxışını gördük. Sual edirəm sizə, dəyərlil Azərbaycanlılar, dəyərlil həmvətənlərim. Əgər Mehriban Əliyev sağdırsa, nəyə görə Ölvüşanın vitse prezidenti Azərbaycan ağır durumunda çıxıb insanlara dəstəy olmadı, əskərlərimizə dəstəy olmadı. Generalımız Fətəh Həşimovun məzarını görmədi, dəfn mərasimində iştirak edə bilmədi. Heç özünüz oturub bu sualları özünüzə verirsinizmi? Mehriban Əliyevanın çıxışlarını ola bilər siz görəsiniz ASTV-də ya da hansı Azərbaycan televiziyalarında. Bu köhnə bir lentlərdir. Amma həqiqətən də Mehriban Əliyeva, yəni xəbərimiz yoxdur hardadır. Bu ölkənin birinci vitse prezidenti ya ölüb ya da ki hansısız cəhənnəmdədir hələ də xəbər yoxdur. Əgər xəbəriniz olarsa bizə də məlumat verin.